Herkese salam, mən İngilis dili müəllimi Əfsanə Ələsgərova. Bugünkü mövzumuz şagirdlərin də sol əvəzliklərlə qarışdırdığı, işlənməsi bir o qədər sadə və maraqlı olan nisbi əvəzliklər, yəni relativ pronoun haqqında məlumat verəcəm. Nisbi əvəzliklər təyinli budaq cümlələrində istifadə olunurlar və özündən əvvəl gələn sözü təyin edirlər. İndi isə gəlin nisbi əvəzliklərimizlə tanış olaq. Nisbi əvəzliklərimiz who, kim ki, whom, kimi ki, kimə ki, whose, kimin ki, which və that, hansı ki, nisbi əvəzliklərimiz var. Biz nisbi əvəzliklərimizi Azərbaycan dilinə tərcümə etməyəcəyik. Mən sizə dediklərim nisbi əvəzliklərin hərfi tərcüməsidir. Çünki Azərbaycan dilinə tərcümə olunanda nisbi əvəzliklər öz mənalarını itirirlər. Amma ingilislər relativ pronansları, yəni nisbi əvəzlikləri cümlədə daha dolğun məna ifadə etmək üçün istifadə edirlər. Gəlin, nisbi əvəzliklərin cümlədə istifadə olunma qaydalarına baxaq. Növbəyə yazdığım nöt qayda əsasında biz nisbi əvəzlikləri testlərdə daha rahatlıqla seçə bilərik. Birinciyə baxaq, nöqtədən əvvəl şəxs, sonra isə xəbər gəlibsə, who və yaxud da zətdən istifadə olunacaq. Nöqtədən əvvəl şəxs və yaxud da nöqtədən sonra mütləq xəbər gəlibsə, whom, who, that və yaxud da boşluq. Boşluq bir alternativdə ola bilər ki, heç bir nisbi əvəzlik yazılmasın, o halda mümkündür. Üçüncü qaydamızda isə nöqtədən əvvəl şəxs, nöqtədən sonra isim gəlibsə, canlı və yaxud da cansız fərq eləmir isimimiz, whose istifadə olunacaq və onu da deyim ki, sizə biz sual əvəzliklərində keçəndə whose özündən sonra mütləq isim tələb eləyirdi. Dördüncü qaydamızda isə nöqtədən əvvəl cansız, nöqtədən sonra xəbər, ola bilər ki, mütləq xəbər də verilsin, amma biz əsas nöqtədən əvvələ baxacaq və burada which, that və yaxud da boşluq istifadə olunacaq. Bunu nəzərinizə çatdırım ki, biz dördüncü qaydamızda cansızlar olan hissədə cansızlardan əlavə olaraq heyvanlar da biz bu kateqoriyaya daxil edəcəyik. Çox vaxt şagirdlər cansızları heyvanlardan ayırırlar və onları nisbi əvəzlikləri səhv yazırlar. Amma bizim qrammatikanın strukturuna uyğun olaraq cansızların içində biz heyvanları işarələyib which, that və yaxud da boşluqdan istifadə edəcəyik.